İrandan 20 kilogram, 400 gram narkotik vasitə və 300 ədəd psixotrop tərkibli həblərin qaçaqmalçılıq yolu ilə Azərbaycana keçirilməsinin qarşısı alınıb. Dövlət Sərhəd Xidmətindən verilən məlumata görə Füzulinin Qazaqlar kəndi yaxınlığında sərhəd zastavasına xidmət ərazisində 12 kilogram 400 gram marihuana, Bəhrəmtəpə kəndi yaxınlığında sərhəd zastavasına xidmət ərazisində 8 kilogram marihuana və 300 ədəd psixotrop tərkibli həb aşkarlanıb. Faktlar üzrə araşdırmalar davam etdirilir.